Hazreti Fatime bir hanım idi. Hazreti Fatime bir ana idi. Hatta İslam peygamberine belə ana qismət olmayıb. Peygamber onun haqqında dediği cümlələr o hanımın şəxsiyyətinin göstəricisidir. Baxın Əmir Əl-Mümininin müdafiəsində ona görə yox ki, Əli Əleyhissalam onun əri idi. Yox, Əli Əleyhissalam onun imamı olaraq. Gördü əsrin imamı tək qalıb, əsrin tək qalmış imamının müdafiəsi uğrunda ayağa qalxdı və şəhadətə cəng etdi. Kimsənin eləmədiyi və eləyə bilmədiyi bir addı. Necə o şair deyir? Getdi babamın yar mədədkar yəlindən. Düşmən yığışıb, emmizə həmlə edə birdən, sinə yaralı məccidə birdə qaçan olmaz. Olsa atamın qolları bağlı, atan olmaz. Bu Həzrəti Fatimədir. İmam Həsən o gün ki, yad edir anasın, anasının gecə namazlarından yad edir. Bir insan içi ondan bu üsvələr, bu nümunələr görünmüşdür. Bu belə bir xanım idi. Belə bir xanımın itkisi ağlatdı Əmir Əl-Müminini, ağlatdı ümməti. Ümməti ki, doğrudan o xanımı sevir. Ümmət ki, o xanımın mənzələtini bilir. Amma biz tarixdə bir dənə də nankor ümmətin şahidiyik. O ümmət ki, o xanımın şəhadətinə göz yumdular, o xanımın evinə hücumlara göz yumdular. Və dünya qərəzi məqsədi olan insanlar hücum elədilər o xanımın evinə. Qapısını yandırdılar. Xanımın şəhadətinə müncər oldu. Allah lənət eləsin o insanlara. Bu insanlar ki, doğrudan Peyğəmbər kəfəninin suyu qurumamış Peyğəmbər dudumanının hörmətini saxlayamadı.